Salam dostlar, bugün biz Zaur kardeşimizin bağındayız. Cır ərik ağacına peyvənd ərik calaq edirik. Ümumiyyətlə calaq eləməkdə məqsədimiz odur ki, müəyyən cır olan ağacların meyvəsi xoşumuza gəlməyən xırda meyvəli ağacların, tutundan bitmiş bəzi ağacların daha nəcib sortlara çevrilməsidir. Calağın bir neçə növü var. Yarma calaqdır, qabğarası calaqdır, göz tumurcuq calağıdır, kaplirovka deyirlər. O calağın növlərindən biridir. Bugün biz ən asan calaq olan qabıq calağı eləməyi planlaşdırırıq. Qabğaraxası calaq deyirlər ona. Siz də özünüzdə bunu sınaya bilərsiniz. Ən birinci dəfə elədiyiniz anda hər şeyi düz eləsəniz, yəni videonu diqqətlə izləsəniz, sizdə də alınacaqdır. Çərdəkli meyvələr hamısı bir-birinə calaq olunur. Məsələn, ərik ağacına biz istədiyimiz halda alça, şaftalı, gavalı calaya bilərik və yaxud da əksinə ərik ağacını o ağaclara calaya bilərik. Gilas, vişnə ağacları öz aralarında əsasən calaq olunur. Ən yaxşı çərdəkli meyvələr üçün calaq altı badam ağacı hesab olunur, əriyin özü və alça hesab olunur. Kök olan ağac, yəni calaq altı nə qədər dözümlü ağac olarsa, kök üstü calaqlarımızda o qədər sağlam və o qədər bol barlı olar. Səbu, bəs hansı fəsillərdə calaq olunur? Yaz aylarında tumurcuqlar oyanmamış. Biz qabıq arası yarma və kapilirovka calaqlarını eləyə bilərik. Sonra hansı fəsillərdə olur? Deyirsən, yayda da olur, payızda da olur. Bəli, iyun ayının axırı, avqust ayının əvvəlləri biz tumurcuq calağı eləyə bilərik. Buna göz calağı da deyirlər. Yəni, bir ağacın üzərinə bir neçə tumurcuq yerləşdirməklə müəyyən fərqli-fərqli sortları bir ağacın üstündə calaya bilərik. Bir haşiyə də çıxım ki, eynən qızıl güllər də, məsələn, ştamp qızıl gülləri də göz calağı vasitəsi ilə hasil olunur. Göz calağının ümumiyyətlə üstünlüklərindən biri də odur ki, budaqda və yaxud da ağacın gövdəsində çox da nəzərə çarpmadan, iz qoymadan ağacın özünə əriyib birləşmək kimi bir üzdən estetik. İndi bizim elədiyimiz hansı calaq olacaq? Bizim elədiyimiz qabıq arxası calaqdır. Ağac və budur. Xırda ağacdır. İnşallah bunu mümkün qədər yerə yaxın kəsirik gövdəsini. Aşağı kəsdikdən sonra bütün prosesi davamlı şəkildə izah edəcəyik. Başlayaq onda. Başlayaq. Əsasən bağ alətləriniz iti yaxşı kəsən alətlərdən istifadə eləməlisiniz ki, alət ağacı çox, belə deyək ki, zədələndirməsin, zədələndirməsin. Ürəkli olun, bitkiyə heyfiniz gəlməsin. Çox adam fikirləşir ki, bu bitki məndə neçə ildir bitir, ona necə mişar vurmaq olar, yarılamaq olar. Əslində, siz özünüz üçün daha gözəl bir ağac düzəldirsiniz. Əgər fikir verdinizsə, mən ağacı bir tərəfdən kəsəndən sonra o birisi tərəfdən də yüngül bir kəsik atdım. Bu kəsikdə məqsəd o idi ki, ağacı kəsəndən sonra, yəni bu biraz böyük ağac olsaydı, yıxılsa bu tərəfdən qabığı yarıb aparacaqdı. Ona görə mütləq kəsməmişdən qabaq, buradan da bir yarıq və yaxud da yüngül bir kəsik atmaq lazımdır ki, kəsəndə ağac tam odunla, qabıqla bərabər kəsilsin. Bu cür kəsəndən sonra biz onu kənarlarını hamarlaşdırırıq. Belə saçaqlar qalmamalıdır, çünki onların arasında xəstəliklər yığıla bilər. Əsasən də bu yaz ayları, soyuq aylar göbələk xəstəliyinin ən çox yayıldığı vaxtlardır. Yeri gəlmişkən, indi artıq ağaclarınızı göbələk xəstəliklərindən də profilaktik məqsədlə qorumaq üçün çox gözəl vaxtdır. Fungisid tərkibli bir dərmanlar vura bilərsiniz. Fungisid tərkibli dərmanlar, bəli, xorusdur, havanın temperaturu 12 dərəcənin keçəndən sonra skordur.
Ziram 80%'dir. Bu dermanlardan istifadə edə bilərsiniz. Burada biz ağacın şimal tərəfindən cəhətləri əsas bilməliyik ki, şimal bizdə o tərəfə düşür. Şimal o tərəfə düşürsə biz cənub tərəfdən ağacı cəlaq edirik. Ya bir dəqiqə, bir dəqiqə. Biz şey tərəfdə isə şimal bu tərəfdə. Hə, şimal cənub tərəfindən onu cəlaq edirik. Çünki cəlaq cənub tərəfdən düşəndə gün oranı qızdırır, şimal soyuqları vurmur və onun qabığa birləşməsi, inkişafı və s. gözəl gedir. Şimal tərəfdən isə o kölgədə qalır və orada yığılmış artıq nəmişlikdən calaq əksər hallarda məhv olur. Amma yəni bu fakt deyil, buradan şimaldan da eləyə bilərsiniz, oradan da bitə bilər cənubdan da. Mən həmişə cənubdan eləyirəm. Belə bir yarıq açırsınız. Yarıq açdıqdan sonra ağacın qabığını ehmallıca qaldırırsınız. Baxın, calağa hazır olan ağacın qabığı rahatça aralanır. Odunu yaralamamaq şərti ilə qabıqdan siz onu azca aralayırsınız. Bu artıq bizim calağımızın başlanğıcıdır. Sonra əvvəlcədən seçdiyimiz budaqları, bax belə keçən ilki budaqları, siz onu rəngindən tanıya biləcəksiniz. Belə açıq qəhvəyi rəngdə olan ən uc budaqları götürürük və o budaqların müəyyən uzunluğundan yalnız ortasını kəsib götürürük. Nə ağaca yaxın olan tərəfin, nə uc hissəsini, yalnız üstündə 3-4 tumurcuq olan orta hissəsindən istifadə edirik. Çünki ağacın uç hissəsi həddindən çox nazik olur, o qüvvə tələb eləyir. Burada odunlaşma zəif getdiyi üçün özü kallus yarada bilmir. Ağacın kök hissəsi də çox ağaca yaxın olan hissəsi də budağın çox qalın olduğu üçün onun da odunlaşması çətin olur. Ən optimal hissə belə ağacın, yəni sizə aydın görsənsin deyə, budağın orta hissəsidir. 3-4 tumurcuq, 5 tumurcuq belə götürə bilərsiniz. Ondan sonra hansı hissəni calayacaqsınızsa, hansı hissəni calayacaqsınızsa, baxın, bir tərəfdə tumurcuq var, bir tərəfdə isə bu sıralamaya görə onun əks tərəfində tumurcuq yoxdur. Yəni, tumurcuğun əks tərəfini açacaqsında? Bəli, biz calayanda bu tumurcuğun, belə deyək ki, bunu indi biz yerləşdirəndə bu tumurcuq ilk inkişafda olan tumurcuq olacaqdır. Ona görə biz tumurcuq əksinə olan hissəni təmizləyirik. Bu hissəni təmizləyəndə bu ən təhlükəli vaxtıdır. Əlinizdən ehtiyatlı olun. Əlinizi yaralamamaq üçün budağı və bıçağı əlinizdə bu formada tutun. Onda amma məncə əlcək istifadə eləsələr daha yaxşı olur. Əlbəttə, əlcək istifadə eləyəndə zavur bu bıçağı, budağı əldə tutmaq çətin olur. Amma yenə də təhlükəsizlik baxımından. Bəli, təhlükəsizlik baxımından nazik əlcəklərdən istifadə eləmək olar. Ziyanı yoxdur. İndi hər halda mən bunu çəkiliş üçün... Sən bu işin profesionalısan. Hansı səbuhu deyəndə deyirlər ki, calağıdan səbuhu. Bəli. Bu formada yonuruq bir tərəfdən. Mümkün qədər nazik. Yəni, siz haradasa buna karandaş yonmaq metodu da deyə bilərsiniz. Əks tərəfdən isə bu qabıq nisbətən qalır. Bir şey deyək, 11-dən yaxından çəkim o. Buyurun. Fikir verin. Bu formada olur. Fokusu tutsun. Yəni, fikir verdinizsə, bu budağın çevrəsinin tam yarısı konus, çəp bucaq altında yonuldu. Əks tərəfdən isə bu kənar qabığı yalnız götürürük. İndi çəkilişdə mən calağı yerləşdirəndə
sizə daha yaxşı aydın olacaq ki, nəyə görə. Bunu bu formada götürürük və onu... Bir daha göstər. Deməli, bu arxa tərəfidir. Bu arxa tərəfidir. Orta hissəsi qaldı, qıraqlarını hamarlaşdırdı. Bəli. Budağın özünü də... Bir də saxla. Yaxınlaşdırım. Fokusun tuta bilmir. Bax, fikir verin. Ortası qaldı. Lazım deyil, tutdu. Ortası qalıb, qıraqlarını təmizlədi və arxa tərəfindən bir balaca saxladı. Yəni, bir tərəfini tam düzgözündük bu formada. Digər tərəfi isə yarım sfera kimi qaldı. Açdığımız qabığın arasına təmizlədiyimiz hissəni ağaza tərəf yerləşdiririk və onu daxil eləyirik tam təmizlədiyimiz yerə qədər. Görünmədi necə elədim. Təmizlədiyimiz yeri yerləşdiririk bunu ağaca tərəf, yəni odun üzü oduna tərəf. Bu cür yerləşdiririk və təmizlədiyimiz tam yerə qədər bu yerləşir qabığın altında. Gördünüz? Yəni bəğları orada kəsiyinlədin, kəsiyinlədən sonra biraz araladın, tam axıra qədər aralamadın. Biraz araladın və bu çiningi də saldın onun içinə. Bəli, tam axıra qədər aralamırıq ki, budaq özü yara-yara gedib kip oturmalıdır. Yerimi dəyişim. Buradan da götürüm. Bir də izah edeyim. Bu ağacın üzərində qabıq uzunluğa kəsildi, oduna qədər yalnız ağacın qabığı. Görürsünüz burada ağacın qabığı və odun. Biz ancaq qabığı kəsdik, uzundan yardıq. Daha sonra calayacağımız budağı bu cür təmizlədik. Bir tərəfdən nazik ortada qabıq saxlayıb, iki tərəflərini təmizlədik. Digər tərəfdən isə axıra qədər bucaq altında budağın çox hissəsini götürdük, yonduq. Yonduğumuz tərəf, ağaca tərəf saxladıq və onu yerləşdirdik qabığın altına. Çox sadə. Burada hansı formadan nə əmələ gəlir, onunla narahat olmayın. Kallus əmələ gələndə özü-özün bağlayacaq. Sonra adi izolasiya lentini götürürük, amma onun yapışqan tərəfin yox, arxa tərəfini istifadə edirik. Yapışqan tərəfin niyə olmaz? Yapışqan tərəfində müəyyən kimyəvi maddələr olduğuna görə biz istəmirik ki, bizim açdığımız yaranın, yəni ağacın üstündə bu yaradır. Onunla təmas olsun. Ona görə də biz kəsdiyimiz cızıqdan da aşağı başlayırıq bu lenti sarmağa. Mən eşitmişəm, biri gil vurur, sonra marli ilə eləyir, kronka ilə eləyir. Sonlar, ondan necə? Gil və marli vurmağın mən tərəfdar deyiləm. Çünki gil o dədə-baba üsuludur. O vaxtı o qədər də, belə deyək, ləvazimatlar çox deyildi. Gilin tərkibində mineral maddələr olsa da, gilin çatışmayan bir xüsusiyyəti var ki, biz onu ağacın kəsik hissəsinə qoyanda daim gərək üstünə su damızladıq. Yoxsa o özü başlayır, quruyur və ağacın şirəsini özündən çəkir, qurudur. Bu hissə, siz onu daim su əlavə eləməyəcəksinizsə, o calaq bitməyəcək. Bütün şirəni çəkib gil qurudacaq. Bunu indi alt hissəsini əldən, bu açıq hissəsini eləməyəcəksən? Eləyəcəm. Açıq hissəsini eləməsək, yağan yağışlar nəmişdik, yenə keçəcək bura və o calağın bitməsi mümkün olmayacaqdır. Ona görə də biz calağı yuxarı hissədən də mütləq bağlayırıq. Yəni, kəsdiyimiz hissəni tamamilə bağladıq. Bəli. Ora hava girişi sıfır olmalıdır. Bu cür. Bu cür bizim calağımız tamamlanıb. Calağı edəndən sonra da, etməmişdən bir gün əvvəl də, iki gün əvvəl də calaq altı mütləq sulanmalıdır. Sulanmalıdır ki, ağacın canında şirə olsun və bu calağı bitişdirməyə gücü çatsın. Bu calaqda bu qədər, dostlar. Nə suallarınız olsa yazın, maraqlanın, bildiyimizi, bacardığımızı paylaşaq.
Çok sağ ol Səbuyum. Bu arada Səbuyum tek çalıq eləmir. Eğer lazımdırsa bu bağların, ağaçların budanması, bəzi yerlərdə bəzi ağaçlar var ki, onların hələ ki budanması davam edir. Müraciət eləyə bilərsiniz Səbuyum'a da. Səbuyum çok sağ ol, teşekkür ederim. Siz sağ olun.